Oyun başlıyor. Tofa Vestel Ligası'nda Dinamo komandasıyla Dark Horse komandası yüzde gelir. Dinamo komandasının 90 numara Sadettin, 3 Celal, 6 Ali, 42 Emil, Elçin 10 numara, 11 İsa, 9 Təbriz. Dark Horse komandası 10 numara Revan, 23 Uğur, 18 Ali, 99 Rəşad, 9 Malik, 21 Hüseyin, 9 Orxan. Hər iki komandaya uğurlar arzulayırıq. İndi Dinamo komandasının bütün üzvləri yalınmadı, sadəcə bu tapa çıxa bilmədi. Sarkoz komandasındı. Uğur. Zərbə gəlir. Alınmadı. Rəvanın zərbəsindən sonra top qapıdan keçmədi. Rəvan. Rəvan. Ali. Qoca çıxa baxma. Gel. İndi Ramin Dinamo komandasında zərbəsi top qapının yanından keçir. Elçin zərbəsinə də top qapının ara keçdi üzr istəyirəm. Top qapı qapıya vuran Elçin idi. Vur. Rəşad zərbəsi alınmadı. Rəşad. Uğur. Ali. Rəvan. Ali. Neyəcək? Keçə bilmədi Sadəddini. Əliyə qarşı kovudluq. Rəvan. Rəşadın zərbəsi. Yan xəttdən başlayacaq. Topu Dark Horse komandası amma hücum alınmadı. Yan xəttdən oyunu başladı amma hücum məntiqi sonluqla nəticə alınmadı. İndi Dinamo komandasının hücumu səndən nəticə alınmadı. Yan xəttdən başladı. Daha doğrusu üçüncü zərbəsi yerinə yetirdi Dinamo komandası. Ali uğurla oynadı. Orxan. Sadəddin. Ali. Sadəddin çatmadı. Uğur. Rəvan. Uğur. Rəşadla oynamağa çalışdı. Rəşada top çatmadı. Cavab. Zərbə. Cavabın zərbəsini sonra top qapının yanından keçir. Uğur. Ali. Rəvan. Ali. Cəlal, Sadəddin. İsa, İsa'nın zərbəsi və gol. Gəlin, şöyə qabaqsınız, gəlin, onun təkərinə baxaq.
Özel bir gol izledi İsa'dan. Merkezden başlayacak. Dalkoz komandası. Topu. Uğur. Uğur'un zərbəsi son anda qapıcı yerindədir. Cəmil yerindədir. Sadəddin. İsa. Cəmil. Elçin. Uğur. Əli ilə oynadı. Dalkoz komandası bu hücumu sona yetirə biləcək mi? Alınmadı. Cəlal. İsa. Sadəddin. Elçin. Elçin. Zərbə. Alınmadı. Zərbə. Yine alınmadı. Ali. Zərbəsi qopdu Cəmil yerindədir. Malik. Malik'in pasından sonra top komandaya başı çatmadı. Uğur. Uğur'un pası. Cemil yerindədir. Top Sadəddindədir. Görək ne edəcək Sadəddin. Komanda yollaşını oynadı. Cevap. İsa. Çatmadı. Uğur. Malik top ayağını saxlaya bilmədi. İndi İsa başladı. Yan xəttdən topu. Sadəddin. Sadəddinin zərbəsi alınmadı. İmkan vermədi. Dar korsun müdafiəsi top qapıdan keçsin. Top bitirdi. Sadəddin dedi top. Cavab. Sadəddin. Elçin. Cəmil. Sadəddin. Zərbəsi. Əla olmuşdu, amma imkan vermədi. Dalkoz müdafiəsi topu başa çıxdı. Malik. Tamam. Əli topu itirdi. Orxan. Sadəddin. Sadəddinin zərbəsi. Top 10 nömrəli futbolçudan çıxır. Bu Rəvan idi, Rəvana dəyişir, top istiqamətini dəyişdi. Zərbə! İsa'dan. Yaxşı alınmışdı, qüvvətli alınmışdı top. Dalkoz müdafiəsinə dəydi. İsa. Cavab.
Elçin. Sağ. Gel. Elçin. Emre zərbəsindən sonra yan xəttdən top çıxdı. Korkorsu müdafiədən tərəfə top çıxmışdı. Dinamo komandası. Zərbə lazımdı. Uğur topa çatdı. Komanda yoldaşını oynadı. Devam. Alınmadı. Zərbə gəlir. Revandan top qapının üstündən keçir. Sadəddin. Sadəddinin zərbəsi. İsa'da gol. Gəlin qolunu təkrar izləyək. Hesab arasında çıxarıb bir qədər də artır. Rəşad. Atılma, təbiz atılma boş yerə. Əli, Rəşad. Düz, yaxşı. Yaxşı emin, yaxşı emin. Kralı çox boş qoyma. Sadəddin. Sadəddin. Sağ. Alınmadı. Orada yok, kendisi orada yok. Arkada. Sadəddin. Devam. Rəşad. Biz boş yerə qaçsın, təmiz. Yaxşı, yaxşı. Topu var, topu. Topu var, topu oldu burada. Rəşad. Yaxşı, yaxşı. Çox yaxşı. Sadəddin. Sadəddinin pası. Zərbə! Akvaratı zərbə işlədi. Amma top qapıdan keçmədi. Təbrizin zərbəsindən sonra top qapıdan keçmədi. Akvaratı zərbə ilə topu qapıdan keçməyə çalışdı Təbriz. İndi Dalkoros komandası topa yələnib. Malik, Rəşadla oynadı. Sadəddin. Zərbə və gol! İsa komandası üçün qolunu. Gəlin Epsolun təkrarını izləyək. Əla bir gol izlədi İsa'dan. Dinamo komandası 3, Dalkoros komandası 0. Əli.
Rəşid qol vura bilməyib bu oyunda Dark Horse komandası. Rəşad. Çox arxa. Emin, Emin səni yerə qoy. Topu qapıdan başlayacaq Darkos komandasında. Arxamız açıldı, arxamız boşa. Saadet də arxaya, arxaya. Qabağa getmir. Yaxşı elə. Çox orada, orada getmir. Getmir. Zərbə alınmadı. Sağ. Ali. Zərbə gəlir. Qüvvətli zərbə ilə top qapısından keçdi. Cəmil. Çıldı topu. Rəşadın zərbəsi 1 dəqiqə qalır. Az qala Cəmilin səhvindən yararlanacaqdı Rəşad. Çərçivə yol tapa bilmədi bu maçda. Dark Horse'un uzunçusu. Emin. Zərbə Təbrizdən. Yaxşı, Orxan yerindədir. Yaxşı. Zərbə izləmişdi Rəşaddan. Son anda Cəmilin müdaxiləsi var idi. Cəlal, Təbriz, zərbə vurmaq lazımdır. Cəlal, Cəlalın zərbəsi top sonda əliyə dəyərək meydanı tərk elədi. Künzən zərbə. Dark Horse komandası artıq özünə gəlməlidir. Komanda 3-0 hesabı ilə geriyə düşüb. Rəşadın zərbəsi qüvvətli alındı.
Ama çərçivəni tapmadı. Top istiyor. Top istiyor. Ali, top istiyor. Cəmil. Top isəyə çatmadı. Yaxşı pas idi, top isəyə çatmadı. Yan xəttdən başlayır topu. Dinamo komandası. Hələ ki oyunda temp bir qədər aşağı düşüb. Oyunun tempini artırmalıdır hər iki komanda. Emin, nə edəcək? Sata bilmədi topa. İmkan vermədi. Uğur buna. Cəlal. Təbriz. Uğur. Aşaq. Ali. Rəşad Cəmil Hakim ilk hissənin bitdiyini elan eləyir İkincisi də başlayır Darkors komandasındadır top Uğur Rəvan Hüseyin Rəvan Uğur Rəşad Rəşadın zərbəsi Sonda toxunuş var idi Saadəddinə Hakim bunu işarə elədi Əli Rəşadla oynadı Künzdən zərbə dəqiq yerinə getirildi Əli Əlinin zərbəsi İsa neyəcək? İsa'nın zərbəsi və qol! Əyalda bir qol, hesab 4-0 olur, gəlin qolun təkərinə baxaq. Dinamo komandası bu görüşdə 4-0 hesabı ilə öndədir. Uğur. Rəşad, Cəlal. Cəmil. Saadəddin, İsa. Əli. Zərbə. Amin Saadəddin zərbəsi Rəvan Uğur Rəşad Əli ilə oynadı Əli nə edəcək? Əlinin zərbəsi alınmadı Növbəti zərbə gələcək Əməlidən Gəlmədi Cəlal Cəmir Dinamo komandasının oyuncuları bir-birlərlə paslaşırlar İsa İsa
Elçin. Cəmil. Yaxşı bir pas. İsa'ya doğrusu. Saadet'in ona top çözüldü ama Elçin'e getirdi top. Zərbə Cəmil'den geri dəqiqə alınır. Karkors komandası artık özüne gelmelidir. Onlar da gol vurmalılar ki. Rəşadın zərbəsi alınmadı. İmkan vermədi müdafiəsi Dinamo komandasının. Rəvan. Uğur. Rəşad. Hüseyin. Rəşadın zərbəsi qapçı. Cəmil əla seyv edir bu maçda. Rəşaddan əla bir zərbə gəldi, alınmadı. Top qapıdan keçmədi. Zərbə. Uğurdan. Dark Horse komandası hücumlar qurmağa çalışır bu maçda. Amma hələ ki gol vura bilməyib. Ali. Zərbə alınmadı. Elçin, Elçin və gol. 5-0. Gəlin qol təkrarına baxaq. Çox böyük üstünlük əldə edir bu görüşə Dinamo komandası. Malik, Hüseyin. Cəmil imkan vermədi. Qapıdan başlayacaq Cəmil. Cəlal. Elçin. Rəvan. Saadəddin. Rəvan. İsa. Cəlal oynur. Cəlal. Ay, ay, ay. Az qala fərqlənəcəkdi Cəlal. Qapçı ilə təbətə qalmışdı. Topu qapıdan kəsirə bilmədi. Fərqlənməyə çox yaxın idi. Dinamo komandasının hücumu necə olacaq? Rəvan. Saadəddin İsa ilə oynadı. Görək Dinamo'nun hücumu necə olacaq? Saadəddinin zərbəsi. Qüvvətdə alınmışdı. Sadəcə qapıya doğru istiqamətlənmədi. Tam şəkildə. Əli. Hüseyin, Əli.
Nihal xəttdən başlayır Dark Horse komandası. Rəvan komandadaşı Rəşadla oynadı. Cəmir. Cəla. Rəşad. İsaq keçməyə çalışdı rəqibini. 50 keçməyə çalışdı. Amma sonunda top əlidən çıxdı. Sadəkin zərbəsi. Saadettin'in zərbəsi, Sondurxan, oy oy oy. Bir dənə topu qapıdan keçirməyə qalmışdı İsa'da, amma İsa buna nail ola bilmədi. Hüseyin, tutdu topu. Elçin, Saadettin'in zərbəsi, Orxan yerindədir. İmkan vermə top qapıdan keçsin Orxan. Tarkovsun qapıçı. Nuğur. Hakim bildirir ki, topu qapıdan başlayacaq. Qapıçı Zəmir, Dinamo komandasının qapıçısı. Saadettin. İsa. Neyəcək İsa? Keçdi rəqibini. Atdı komanda yollaşı. Əliyə. Amma hücum məntiq sonluqla nəticələnmədi. Uğur. Hüseyin, uğur. Hüseyin görə niyə də keçdi. Komanda yollaşı pasınmağa çalışdı ki, dalınmadı. Uğur. Zərbəsi. Qapçı Zəmir yerindədir. İsa. Hüseyin. Rəşad topa çata bilmədi. Qarşı olsun hücumu yarımçıq qaldı. İsa. Top İsa'dadır. Görək nə edəcək İsa. Saxladı topu. Ayşa. Küncdən gedir. Elçin tirdi topu. Uğur. Rəvan. Zərbə Rəşaddan. Zərbə Rəşaddan alınmadı. İstədiyi kimi topu qapıdan keçirə bilmədi Rəşad. Ortaya düş Emin. Emin ortaya düş. Saadettin. Zəmir. Qapçı atır topu Saadettin Zəmir atır. Elçin. Saadettin'in zərbəsi. Sərçivəni tapmadı. Qapçı Zəmir yerindədir. Hələ ki qapısını toxunulmaz saxlayıb Zəmir. İndi Dinamo hücumu alınmadı. Təbrizin zərbəsi alınmadı. Orxan. Rəvan. Hüseyin. Rəvan.
Cevap. Kimden oynayacak? Komanda yoldaşını oynamaya çalıştı. Elçin oynamaya çalıştı. Elçin'e top çatmadı. Yan katten topu. Karkovs komandası var. Hüseyin. Üstü rəqiblərin bir-bir Hüseyin. Zərbə vuran tapılmadı. Karkovs komandasında. Bu hücum nəticəsində. İndi Saadəddin. Görə Saadəddin ne edəcək? Saadəddin'in zərbəsi. Qop. Zorxan. Elə seyb elədi. Karkovs'un qapısı. Təbriz. Saadəddin. Cəlala top çatmadı. Hüseyin. Rəvan. Elçin. Elçinin zərbəsi. Zərbə Orxan yerindədir. Saadəddin. Elçin. Zərbə ayol Orxan. İmkan vermədi top qapıdan keçsin. Elçin. Elçin rəqibini keçməyə çalışır. Rəşad, Rəvan. Uğurdadır top. Hüseyin, top itirdi. Hakim bilir, cərmə zərbəsidir. Hüseyinə qarşı kobudluğu var idi. Təbriz. Təbriz görək, ne edəcək? Təbrizin zərbəsi olunmadı. Top qapıdan keçmədi. Saadəddin, Cəlal. Təbriz. Saadəddin oynayır. Saadəddin görək, ne edəcək? Çox yaxşı təsir bağışlayır bu görüşdə Saadəddin. Komandasına qol episodları yaradır. Komandanın qol silahlarından biridir. Digər silahdaşı isə qol silahdaşı İsadır. Zərbə! Elçinin zərbəsi. Sonda komanda yoldaşına dəydi top. Təbrizə dəydi. İndi Rəşad. Alınmadı hücum. Saadəddin. Saadəddinin zərbəsi. Topçu yerində Orxan. Artıq bir neçə zərbədir ki, Saadəddinin zərbəsini geri qaytaralım Orxan. Qoymayıb top qapıdan keçsin. Əli. Cəmir. Tutdu topu. İndi Təbriz vurmalıdır. Vura bilmədi. Uğur. Uğur görə nə edəcək? Hüseyin. Əli. Zərbə. Və qol. Gəlin qolun təkrarını izləyək. Nəhayət ki, Karkovs komandası bu görüşdə gol vura bilir. Qolun müəllifi uğurdu. Komandanın 23 nömrəli futbolçusu. Zərbə Təbrizdən və gol! Qolun ardınca Rəcib komanda 6-cı qolu vurur.
Gəlin qonu təkrarını izləyək. Hesab 6-1 olur. Genoma komandası 6. Dark Horse komandası 1. Bu fərq Genoma komandasını qələbəyə doğru aparır bu görüşdə. Təbriz. Pası çatmadı komanda yoldaşı İsa'ya. Hüseyin. Əlinin zərbəsi dəqiq alınmadı. Topu başlayır. Elçin. Pası komanda yollaşı İsa'ya. İsa topa çıda bilmədi. Orxan başlayır qapıdan. Dark Horse'un qapısı. Hüseyin. Malikə pas atmaq istədi. Malikə pas çatmadı. Elçin zərbə. Top qapı dirəyindən qayıdır. Yan xəttdən başlayacaq Dark Horse komandası. Rəşad. Rəvanla oynadı. Əli. Rəvan. Uğur. Rəvan. Rəşad. Əli. İtirmədi topu. Sonda top İsa'dan meydanı çıxır. Meydanı tərk eləyir. Uğur, Rəşad, alınmadı bu hücumda, yenidən yan xəttdən topu başlayır, yaxşı zərbə alınmış uzaqdan, Rəvandan amma top qapıdan keçmədi, Dinamo komandasının hücumu, Təbriz, topu qapının üstündən vurur. Rəvanın zərbəsi alınmadı. Təbriz. Zərbə. 1 dəqiq olur. Orxan. Əli. Uğur. Uğur görə nə edəcək? Alınmadı. Dark Horse komandası hücum qurmağa çalışır. Cəmil imkan vermədi top qapıdan keçsin. Rəşad. Uğura pas çatmadı.
Rəvanın pasından sonra top qura çatmadı indi. Kün zərbəsini yenə yetirəcək Rəvan. Qalqorsun 10 nömrəli futbolçusu. Görə bu kün zərbəsi necə olacaq? Qeyri dəqiq oldu. Top sonda. Dinamo komandasının oyuncusuna dəydi. Və hakim oyunun bitdiyini elan edir. Dinamo komandası bu görüşdə qalib gəlir.